Hacı Sədi Sabiroğlu. Nərmanov rayonu Maykozki 7 mənzil 3. 3 evladım var, ailəm var, bacım qardaşım, burada mülkiyyətçidir. 1999-cu ildə bu evi almışam. Baxsevədin sərancamına əsas 2-ci və 3-cü mərtəbələr tikilibdir. Yəni icra hakimiyyətinin sərancamı, Baxsevədin verdiyi layihə əsasən yuxarı mərtəbələr tikilibdir. Qanunla tikilmiş evlərdir. Hal-hazırda 2014-cü ildə əks tərəfdə Yuxxom şirkəti 16 mərtəbəli bina tikib. Dövlətin verdiyi 550 nömrəli sərəncəmə əsasən bu sakinlər, bu territoriyanın sakinləri köçürülmədən bu bina inşa edilməməlidir. Baxmayaraq ki, bu sadəcə 2 dənə, 3 dənə sakini yəni köçürməklə, ona qanı eləməklə, yerdə qalanlara zülüm verməklə yəni binanı 16 mərtəbəni inşa etdirdi. Bugünkü gündə həmən binanı ikinci blokunu tikməyə tikir, hal-hazırda tikinti yəni başlayıbdır, çökündü, dağılır. Yəni evdə körpə uşaqlarım var, ağır yəni qanaxma, burnundan qanaxma, beynində təzyiq olmaqla, nevroloji hal keçirməklə vəziyyətlər yaranıbdır evində. Daha buna həkimlər gəlib şahid olublar, skoru gəlib dəfələrlə. Yəni bu evdə açıq-açıq divarımı yaralayırlar, yaralanıbdır, yaralayıblar, dəfələrlə yaralayıblar. Özüm öz hesabıma tikmişəm, bəzi yerlər, gücüm çatan yerləri yamanmışam, yəni belə ötəri düzətmişəm. Yəni, bugünkü gündə yenə bunlar öz əməllərindən, çirkin əməllərindən əl çəkmir. Yəni, açıq-açıq bunların arxasında kim dayanırsa, açıq-açıq bildiklərini deyirlər, divarımı yaralayırlar, evim nəmişlik çəkib, evin içi qara kif basıb. Divarım bir qatı, bəli, açıq-açıq dağılıbdır. Yəni, heç bir təmiri baxmayaraq ki, iş məsələ qalxıb, lazımı orqanlara qalxıb, heç bir baxıqda tədbir görülmür ki, bu divar ya bərpa olunsun, ya məhsul sakin köçürülsün, yəni heç bir şərtlərə gedirmir. Bu ərazidə neçə sakindən razılaşıblar? Bu ərazidə sakindən razılaşıblar, 2-3, hal-hazırda 4-cü sakindir ki, köçüb gedir. Hamısına da, yəni... Ümumiyyətlə, nə qədər adam köçməlidir burdan? Burdan ərazi təzə şəhər salmanın qaydalarına görə, şəhər salmanın qaydalarına görə 1 hektar 80 sot ərazi boşaldıqdan sonra bu tikinti davam etdirə bilər. Fövqəladə hallarda nazirlikdən əməkdaş gəlib dəfələrlə. Gəlib bizə açı-açıqa sual verir ki, biz inanmırıq ki, siz burada qalmışsınız. Yəni, bizə çaşıb qalırlar ki, ola bilməz ki, siz buradasınız. Siz çoxdan köçüb getməliyiniz, 2014-dən köçüb getməliyiniz. 102 xidmətlərinə müraciət edirik dəfələrlə. Məcburuq Cənab Nazirin qəbuluna yazılaq. Yəni, karantin vəziyyəti gözləyirik ki, Cənab Nazirimizin qəbuluna yazılaq. Yəni, 18-ci bölmənin işçiləri bu haqda hal-hazırda heç bir tədbir görməyib ki, bu deməli, bunu saxlansın yolumu. Əks tərəfdə mənim dərbazam var, 99-cu ildə bu həyətdir, bu həyətindir, evimdir, bu vəziyyətdə almışam. 20 ildən çoxdur ki, bu həyət ev mənim mülkiyyətimdədir. Əks tərəfdə yolumu, çıxış yolumu, dərbazanın çıxış yollarını bağlayıblar. Gediş-gəlişimi tamamı ispalı, qaz liniyəmi, evə gələsə qazı kəsib götürüblər, yağını kəsib götürüblər. Sizdən hər hansı bir məbləq təklif olunmu burdan? Hal-hazırda təklif, mənə təklif gələn məsəl üçün bu ərazidə köçürənlər hamısı, yəni plöq layihə deyil. Bu şəxsi şirkətdir, öz şəxsi şirkətdir. Bunların hamısı 1500 manatdan pul verilərək köçürülübdür. Bu dediyim 3-4 əməkdaş pul verilərək köçürülübdür. Yəni burada məsəl üçün mənim dərdim pul dərdi deyil. Mən yarım milyon verib növbəti qonşuda, yarım milyon pul alıbdır. O birisi qonşuda 580 min alıbdır. Hansı ki 17 kvadratı var. 17 kvadratda 580 min pul veribdir. Ya sənədi var, ya qaydası var. Yəni bu fakt subut eləyibdir də, bu vaxtı nə eləyibdir? Köçürüb cəmatı. Mənim pulum dərdi, azarım pul dərdi böyle. Mən sadəcə körpə uşaqlarıma, üçü də biri gözdən əllər məktəbini oxuyur. O birisi böyük oğlum yenə gözdən şikəstdir. Bu şikəstliyi bu evdə qazanıblar. Bu evdə doğulublar, 3 evladım. Üçü də anə balaca 7 yaşında oğlum. Yəni hal-hazırda hər bir burada səs gələndə burnundan qanaxma gedir. Başında nevroloji problemi yaranır. Özünü pola çırpır.
Yəni bu hafta skorda da çağırmışıq. Burada sizin yəni torpaq sahəsi nə qədərdi? Yaşayış sahəsi nə qədərdi? Torpaq sahəsi 2 sotdur. 400 kvadrat. 400 kvadrat 50 həyət yanı bir yerdə evim 400 kvadratdır. Yəni bütün 3 mərtəbə evlə həyətim 400 kvadratdır. İndi siz tələbiniz nədir? Tələbim sadəcə bugünkü gündə bu vəziyyətlərdə bu çirkin əməllər yaranandan sonra, bu çirkin əməllər yaranandan sonra. Mən sadəcə İndi bu karantin dövründə söküntü işləri yenə davam edirmi? Məsələn, bu Bəli, gündə, bugünkü gündə karantin bax bu hal-hazırda tikinti dayanıbdır, bax dayanıbdır. İnan ki, bax çəkilişlər var, bizdə kamerada çəkilişlər var. Bax heç nə tapılar. Hansı ki, o divarın ana divarındadır. Bax bax bizim evin divarıdır. Onun onlara aidiyyəti yoxdur. O bir mənalıdır. O divarın arxa tərəfinə keçir, orada nəsə bir dəmir şvelər görsən. Bax o şvelər özünüz fikirləşin ki, divarı həm divarı dağıdır, bir mənalı dağıdıbdır, divarları ucu açılıbdır. Yəni o siz də gördünüz, çəkilişdə də sizdə var. Yəni əlavə yəni səs-küy yaratmaq üçün evdə yəni o dəmirə vurur ki, məsəl üçün heç bir burada yəni uşağın biraz əsəbi hal keçirsin. Mən özüm də nevroloji hal keçirəm. Biraz yəni özüm də ürəkdən narahat oluram. Gecələr uşaq yuxum qaçırdı. Uşaq bütün yəni hələ buna baxmayaraq bizə hədələyirlər ki, hələ bu başlanğıcdır. Biz gecə saat 12-dən sonra biz burada katlavan qazacağıq. Bunu cənab prezident bizə icazə verib də. Yəni xahiş edirəm buna mənsub cənab prezidentimiz buna icazə verir ki, gecə saat 12-dən sonra katlavan qazmaq olar və sakinləri narahat eləmək olar. Bu inandırıcı söz deyil. Bir-iki gündə inandırıcı deyil ki, bu vəziyyəti onlar görsə, inanmıram ki, bizim məsələ yoluna qoyulmasın. Çıxışımı bağlayıb. Dərvazam da çıxışımı bağlayıb. Dərvazam çıxışımı bağlayıbdır. Qanunla çıxışımdır. Kopçam, zadım, hər şeyim var. Dərbazanın ağzını beton tökü bağlayır. Çıxmağa mənə qadağan qoyur. Elə bil ki, mən erməniyəm. Tikinti normaları açıq şəkildə, göbüt surətdə pozur. Cənab prezidentin bütün çıxışlarına vətəndaşı incitməyən dedikcə, bəzi şirkətlər vətəndaşları bilərəkdən incidir. Bu qədər biabırçılıq həddə olmaz. Siz burada yaşayırsınız, qonşusunuz? Burada yaşayan vətəndaşa 10-20 metr qabaqda yaşayıram. O qabaq tikinti ilə mənim yaşadığım evin arası 3 metr yoxdur. Yuxarıdan üzr istəyirəm, tüfürürlər gəl düşür mənim başıma. Bu qədər biabırçılıq olmaz. Bu qədər yerlərə telegramlar vırdıq, şərtlər elədik, baxılmır.